Show biznesine yeni qədəm qoymağa başlayan RS qardaşları, yəni DJ Rush və Sardar kameraları önünə keçib klip çəkdirdi. RS qardaşlarının ad günü klipinin ilkin görüntüləri yalnız onlarda. Arzular səslənir sənin doğum günündə, sən güləndə, sevinəndə uzaq durur həyatdan qəmkədər. İlk klipdir, ad günü mahnısına nəzərə tutmuşuq. Biz düşündük ki, elə bu mahnıya klip çəkilməlidir, çünki həm təbrik var mahnının içində, həm tələbat var mahnının içində. Yaxşı, danışın görək klipdə nələr baş verəcək. Bu ad günü tədarükü kimin üçündür belə? Klipdə elə bir səhnə var. Bizim oxumağımızı, yəni biz həmin mahnını oğlan qıza hədiyə edir. Klipdə aktrisa, əməkdar artist Almaz Mustafayeva da çəkilib. Burada mən nənəyəm, belə gülər üz nənə. RS qardaşları bu aləmə təzə gəlsələr də köhnə adət ənənəyə ayaq uzatmayacaqlar. Onlar həmkarları kimi sonradan nə saç, nə də ki saqqal uzadacaqlar. Uzadanlar özləri bilərlər, uzadanlar var, uzadırlar da. Kiməsə yaraşır. Uzadır. Uzadır. Öz işidir. Ümumiyyətlə xoşuma gəlir. Direktorda saqqalla kifayətlənəcəyik. Bəs. Sən bütün sevənlər səni gözlədi, hər anı, hər günü, ötən hər dəqiqəni söyləsin. Biz də ATV telekanalına yaxın olan RS qardaşlarına uğurlar arzu edib, keçirik növbəti sujetə.